Salam əziz xanımlar, kanalıma və mətbəximə xoş gəldiniz. Bugün sizlərlə çox asan bir pişi resepti paylaşacağım. 3 ərzaqdan ibarətdir, çox asan, səhər yeməyində yeyilə biləcək çox gözəl bir pişidir. Bunun üçün bir stikan qatıq lazımdır bizə. 1 ədəd yumurta, yarım çay qaşığı duz, daha sonra biraz qarışdırıram. Daha sonra unumuzu hissə-hissə əlavə edirik. Və bir ədəd də qabartma tozu əlavə edirik. Xəmrimizi yoğururuq. Əziz xanımlarımız, xəmirimiz hazırdır. Bu cür yumuşaq xəmir alınır. İçərisinə 3 stikan un getdi. Xəmirimizi 2 hissəyə böldüm. İndi isə birini yayıram bu cür. Xəmirimizin qalınlığı bu qalınlıqda olmalıdır. İndi isə mən stəkanın ağzı ilə kəsirəm xəmirimizi. İndi isə hazırladığım pişiləri bitki yağında qızardıram. Əziz xanımlarımız, pişimiz hazırdır. Çox gözəl alınıb, yumuşaq. Pişi bu cür alınıb. Əgər bəyəndinizsə, kanalıma abunə olmağı unutmayın. Yeni videolarda görüşərik.